Şəkinin Xalq Tədbiqi Sənəti Muzeyinə ötən il 10 yeni eksponat verilib. Müxtəlif dövrləri əhatə edən eksponatlar arasında lampa, güzgü, küb və s. kimi tarixi maddi mədəniyyət nümunələri var. Lampalar və dulusçuluq sənət nümunələri 20-ci əsrin əvvəllərinə aid olsa da, arxeoloji qazıntılar nəticəsində aşkar edilmiş orta həcmli küplərin tarixinin daha qədim dövrləri əhatə etdiyi bildirilir. Axırıncı 2 ildə muzey səthi olaraq restorasiya olunub, elektrik sistemi dəyişdənib, divarlarında bərpa işləri aparılanıb, muzey eksponatlarını saxlamaq üçün bu gördüyünüz avadanlıqlarla təmin olunub. Təmirə ehtiyacı olan Şəki Tarix Diyarşünaslıq Muzeyində də yeni eksponatlara rast gəlmək mümkündür. Bu işdə sakinlərin də rolu böyükdür. Son dövrlərdə pulla almamış, ancaq hədiyyə eksponatlar var. Müxtəlif adamlar tərəfindən sənətlər gətirib, alimlərimizin sənətləri gətirilib. Bu il 90 illiyə qeyd olunacaq muzeydə Şəkinin müxtəlif dövrlərinə aid maddi mədəniyyət nümunələrinə rast gəlmək mümkündür. Muzeyin təmirsiz olması isə eksponatlara mənfi təsir göstərir. Əsaslı təmir. Bu, bizim nazirlik tərəfindən, icra hakimiyyət tərəfindən hal-hazırda bizim simetamız, layihəmiz işlənib. Bu yaxın vaxtlarda yəqin ki, başlayarlar. Yeniliklərə ev muzeylərində də rast gəlmək mümkündür. 2014-cü ildə axırıncı dəfə burada təmir işləri aparmışdır. Hal-hazırda 2200 eksponat var muzeyimizdə. Güzgüdür, qədim, daş aynadan olan, radio qəbul edicidir, bəzi xırdapara əşyalar almışıq. Mirzə Fətəli Axundovun yubileyi ərəfəsində onun ev muzeyində nümayiş etdirilən eksponatların sayı isə 350-yə çatdırılıb. Muzey tam bərpa olunmuş və öz köhnəliyini saxlamışdır. Muzeydə 240-dan çox eksponatımız var idi, amma bu yubiley dövründə bura gələn qonaqlar bura çox 50-dən çox hədiyyə eləmiş eksponatı. Muzeylər eksponatlarla zənginləşdirilir, bəziləri restorasiya olunur. Lakin tariximizin izlərinin itməməsi və geniş kütləyə nümayiş olunması üçün təmirə və müvafiq istilik sistemi ilə təchizata ehtiyacı olan muzeylərimiz də var. Gülşən Aslanova, Məmməd Məmmədov, Ramin Zamanov, Şəki.